Bəli, dünəndən etibarən artıq sentyabr ayına qədəm qoyduq, lakin buna baxmayaraq hələ də güclü istilər davam edir. Bəs ümumilikdə sentyabr ayında bizi hansı hava şəraiti gözləyir? Bu haqda bizə daha ətraflı, hamının çox yaxından tanıdığı Gülşad xanım Məmmədova məlumat verəcək. Gülşad xanım, bizi bu sentyabr ayının yaxın 2-3 gün ərzində hansı hava şəraiti gözləyir? Salam, sabahınız xeyir olsun. Bəli, çox doğru qeyd edirsiniz. Artıq dünəndən sentyabr ayına biz qədəm qoymuşuq. Sentyabr ayında havanın orta aylıq temperatur iqlim normasına yaxın, bəzi yerlərdə isə bir qədər çox olacağı proqnozlaşdırılır. Yağıntılara gəldikdə isə yağıntılar da iqlim normasına yaxın olacaq, bəzi ərazilərdə isə iqlim normasından bir qədər çox olacağı proqnozlaşdırılır. Bugün artıq səhər saatlarından mülayim cənub şərq küləyi əsir, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Havanın temperaturu isə günorta saatlarında 35 dərəcəlik isti olacağı proqnozlaşdırılır. Bölgələrdə də yağmursuz hava şəraiti gözlənilir, lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimal olunur. Lakin sabah artıq sentyabrın 3-ü eləcə də İstirahət günündə 4-də və 5-də də paytaxtda mülayim şimal küləyi əsəcək. Yəni sabah artıq səhər saatlarına mülayim şimal küləyinin əsəcəyi proqnozlaşdırılır və gün ərzində ara bir güclənəcək. Gecə və səhər, eləcə də sabah axşam saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı da istisna olunmur. Və havanın temperaturu qeyd etdiyimiz kimi bugün günorta saatlarında 35 dərəcəlik isti müşahidə olunacaqsa, artıq sabah eləcə də istirahət günlərində temperaturun bu günlə müqayisədə bir qədər aşağı enəcək. 30 dərəcədən yüksək olacağı proqnozlaşdırılmır. Bölgələrdə də yağmursuz hava şəraiti gözlənilir yaxın 2-3 gün ərzində, lakin bəzi şimal və qərb rayonlarının şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Təşəkkürlər Qışaq xanım. Bəli, havadan və fəsildən asılı olmayaraq əsas odur ki, əhvalınız hər zaman xoş olsun. Bizdən bu qədər.